Gəl bura, gəl bura. Kimisi quş, balıq, it, pişik, malqara saxlayır, Mirhəsən kişi isə həyətində ilan bəsləyir. Ağdamın Quzanlı kənd sakini 55 yaşlı Mirhəsən Abduyev 50 ildir ilanlarla dostluq edir. İlanlarla mənim məşğul olmağım lap uşaq vaxtlarından məktəbə getmirdim. Tutub gətirirdim evə, nəyim, hər növdə olurdu, qızılandı, ya suylanıdı, nədir, gürcədir, bilməzdim. Ya, evdə bir dəfə gürcə saxlayırdım. Pişik yaxınlaşdı buna. Belə pəncə atmaq istəyəndə gördüm pişiyi sıçradı, vurdu. Pişik öləndən sonra bilmişəm ki, cəmaat buna görə qorxur da, bu adamı sancır, öldürür. Bu vaxta qədər bilmirdim ki, gürcə məsələn sancanda öldürür. Uzun illər keçməsinə baxmayaraq, o bugün də həyətində ən zəhərli ilan hesab edilən gürcə saxlayır. Bu zamana dək Mirhəsən kişinin həyətində 27 gürcəsi olub, hazırda isə 2 gürcəsi var. Qoynunda ilan bəsləyən Mirhəsən kişi ilanları körpə uşaq kimi danışdırır, onların qayğısına qalır. Hə, yəni güc göstərmək istəyir ki, yəni mən güclüyəm. Hə, bilirəm, hə, güclüsən. Oyna. İlanları yemləmək vaxtıdır deyib, onların yeməyini, suyunu da vaxtlı-vaxtında verir. Ölmüş quşlar ilanların yemi olur. Amma qoynunda bəslədiyi ilanlar ara bir ona naxələf də çıxıb. 4 dəfə olur. Ən axırıncı burdan. Bu dəfə birini tutmuşdum, torbaya qoyurdum. Orada yanımda köməkçi məni çaşdırdı. Torbaya qoyan vaxtdır, bu torbanın altından keçdi. Mən elə bildim torbadadır. Torbanı qaldıran vaxtdır, bu torbaya ağız atanda əlim keçdi ağzına. Bax buradan. Müsahibim deyir ki, insanlar arasında ilanlarla bağlı doğru olmayan fikirlər var. Deyirlər, yerdi qardaş, o da fantaziyadır hamısı, nə bilim, yelmar, şahmar. Sadəcə var, təlxə sinfinə aid gürcələrdir, zəhərlər. Bir də yarım zəhərlərdir də. Haradasa 30 növə yaxın ilan var Azərbaycanda. Onun 5-6 növü, 5 növü məncə yarım zəhərlərdir. Bir 6-7 növü də zəhərlidir. Onların da əsası da Azərbaycanda geniş yayılmış gürcə növləridir. Əfidir, qalxan sifətdir, radda gürcəsidir, onlar Naxçıvanda yaşayır, əfi gedəndə böyrüş daxır. Onlar hamısı gürcə sinfinə aiddir. Bizdə ən geniş Azərbaycanda yayılmış Qafqaz gürcəsidir. Çox yerlərdə yaşayır bunlar. O ilanları tanıdığını, xüsusiyyətlərini də yaxşı bilir. Məsələn, 100 dənə birdən gürcə olur da, onların içərisində hərəsi başqa-başqa bir xüsusiyyətdə olur. Onlarla məsələn ünsiyyət yaratmaq üçün, münasibət yaratmaq üçün birinci onların arasında onların xüsusiyyətlərini öyrənirəm. Eləsi var, məsəl üçün, çıxıb belə gəzməyi xoşlayır, mən qoynumu öyrətdiyim də olub, qoynumda gəzirdi, yerə qoydum, yerdə gəzmirdi, gərək girə qoynumda gəzə. Eləsi olubdur, yadımdadır. O xeyli axta böyümüşdür, çox. Olubam, mən məsəl üçün, dişisi oradadır, o təzə gəlif deyin, haradasa 2 illikdir, o biraz çox vəhşidir. Nə, bu 15 illikdir, yaşayır burada. Haradasa 20 yaşı var. Mənim yanımda yaşayanda 5 yaşı olardı onun. Əsas odur ki, ilanları əhliləşdirdiyini deyən, onlarla dostluq edən Mirhəsən kişi nə vaxtsa qoynumda ilan bəsləmişəm deyib peşman olmasın.